Rabbi şrah li sadri ve yessir li emri ve hlul uqdatan min lisani yefkahu kavli. Amin ya Rabbel alemin. Allahümme cealni fihi minel mustagfirin ve cealni fihi min ibadike salihinel qanitin ve cealni fihi min evliyaikel mukarrabin bi ra'fetike ya erhamer rahimin. Peygamber Ali peygambere selavat sıçrıdır. Allahümme selam Allah'ın selamı olsun siz mühterem məhcid əhlinə, bizi dinleyen, izleyen herkese. Allah'tan dileyek, Allah bu ayda tuttuğumuz orucuları, etdiyimiz dua, namaz, zikirleri bizden kabul eləsin inşallah. Doğrudan da biz Rəbbimizə bugünümüz için her səhər qeyd etdiyimiz kimi nə qədər şükür etsək yenə də azdır. Allahımıza sonsuz şükürler olsun ki, bizə o güc, o qüvvəti vermiş ki, sübhün bu çağında, gecənin bu çağında oyanaraq və evlərimizdən Allah evinə qədəm götürərək ibadətə qatılıb və Allah evində dua və zikr etməyə gəlmişik. Biz yatıb yuxuya qala bilərdik, oyandıqda tənbəllik və süsliyə edə bilərdik. Amma bunların hamısı mümkün olduğu bir halda, amma oyanıb Allah evinə qədəm götürdükdə hər o qədəmimiz dəydiyi yer bizim üçün qiyamətdə şahid olacaq. Allahım, bu sənin rəhmət, bərəkət, məğfirət dolu olan ayında sənin evində sənə ibadət etmiş, sənin ibadət sənə ibadət etmək üçün cəmaata katılmış, cemaat namazına dayanmış. Olur ki, biz bu günlerimizin Rəbbimizə nə qədər şükürün etsək azdır. Çünki biz bu günlerimizin digər günlerden fərqli olduğunun özümüz də fərqindəyik. Və adəti üzrə hər sübh namazından sonra günün duasını qısaca tərcümə edib, ətrafında azacıq danışıb, dualar edərək hər kəs evinə veya işinə doğru getməkdədir. Bugün mübarək Ramazan ayının 5-ci gününü yaşamaqdayıq. 5-ci günün duası hədislərdən günümüzə gəlib çıxıb, bugünkü günün duasında 3 cümlə Rəbbimizdən dua edərək Rəbbimizdən bu 3 cümləni istəyirik. Birinci cümlədə Allahümmə cəalni fihi minəl mustaqfirin. Ey mənim Allahım, bugün sənə tövbə edib günahlarını bağışladan qullarından, istiğfar edən bəndələrindən məni qərar ver. Və cəalni fihi min ibadikə salihinəl qanitin. Ey mənim Allahım, bugün məni sənə itaət edib salih qullarından, bəndələrindən məni qərar ver günən. Və cəalni fihi min əvliyaikəl müqarrabinə bir əfətikə ya ərhəmər rahimin. Ey mehirban olanların ən mehirbanlısı, öz rəfət və mehirbanlığına xatir məni bugün öz yaxın dostlarından qərar ver günən. Amin ya Rəbbəl aləmin. Birinci cümlədə Allahümme cəalni fihi minəl mustağfirin. Ey mənim Allahım, bugün məni sənə istiğfar edib, tövbə edib, günahlarını bağışladan bəndələrindən qərar ver. Bu çox mühümdür. İnsan bəzən günah edər, günahından istiğfar etməz. Hədislərdə varımız da Ağa Rəsulullah buyurur, xoş olsun o şəxsin halına ki, hər günahının yanında bir istiğfarı var. Biz düzdür məsum deyilik, xəta nöqsanlarımız var. Xoş olsun o insanın halına ki, hər xəta nöqsanının yanında nəyi olsun? İstiğfarı olsun. Əgər insan xəta və nöqsanına görə istiğfar edərsə,
Allah onun əməl kitabçasına, namı əmalına, əməl dəftərçəsinə o günahı yazdırmaz. Hətta baxın bizim nə qədər lütfikar, nə qədər mərhəmətli Allahımız var. Müqayisə edək, insan yaxşı bir şeyi fikrindən keçirir, niyyətində tutur. Məsələn, əyləşmirsən burada, düşünürsən ki, bir yerdə işləyirsən, oradan pulu alanda qonşunda bir yoxsul imkansız var, hələ almamsan, gecikdirə də bilər, verməyə də bilər. Amma qəlbində, niyyətində Allahla bu əhdi bağlayırsan ki, Allah, oradan ki, alacam, alanda o yoxsula əl tutaram, məsələn, o tələbənin kitabına yardım eləyərəm. Allahla özün arında nəyisə niyyət eləyirsən, yaxşı bir şey fikrindən keçirdirsən. Allah bizim sağ-sol çiynimizdə mələklər varmızdır. Sure-i Qaf ayə 18-də Allah nə buyurur? Ma yelfizimin qovlin illə lədəyhə raqibun atid. İnsanın ağzından hər nə söz çıxır, onun sağ-sol çiynində mələklər var. Əgər yaxşı sözdürsə, yaxşı olaraq qeyd olunar, pis sözdürsə, pis olaraq qeyd olunar. Yəni, o mələklər ki, yaxşı və pis əməllərimizi qeyd edir, Allah onlara əmr etmiş, fikrimizdən keçirtsək həmin, Allah mələkə əmr eləyər, yaz. Bəndəmin bu gözəl alqışa, təqdirə layiq fikrini yaz. Hələ həyata keçirməyib, amma fikrindən keçirdib. Allah əmr eləyər onun namı əmalına yaz. Elə ki, onu etdi və o yaxşılığı başa vurdu, həyata keçirdi. Allah Quranda nə buyurur? وَمَنْ جَاءَ بِالْحَسَنَةِ فَلَهُ عَشْرُ əmsalihâ. Əgər hər kəs bir yaxşı əməl eləyib, o yaxşı əməli aparıb ünvana çatdırsa, Allah ona 10 bərabərini verər. Yəni, fikrimizdən keçir. Həyata keçməmiş qeyd etdirir. Həyata keçdikdən sonra 1-ə 10 bərabər yazılır. Amma pis bir nəyisə düşünürsən, məsələn, oturduğun yerdə fikirləşirsən ki, məsələn, kiminsə cəmaat içərisində gedib xoşa gəlməz bir söz deyəcəksən, onun şəxsiyyətinə toxunacaq, şəxsiyyətini kiçildəcək, alçaldacaq, nəsə bir ifadə işlədəcəksən və yaxud fikrində tutursan, məsələn, bir günah bir işi həyata keçirəcəksən, amma hələ həyata keçirməmsən, fikrində, zehnində bunu formalaşdırmışsansa, mələk yazmaq istədikdə hatifdən səda gələr, qələm saxla, əl saxla. Amma yaxşı bir işi fikirləşəndə Allah özü əmr eləyirdi, yaz. Amma bu pis fikrimizi yazmaq istədikdə Allah görün nə qədər bəndəsinə yaratdığına lütfikardır, mərhəmətlidir. Yazmaq istədikdə deyər, dur, dayan. Bəlkə fikrindən daşındı, fikrindən yayındı. Xeyir işdə demirdi, ha, bəlkə fikrindən yayındı. Məsələn, görürsən, insan müəyyən çətinliyə düşəndə bəzi sözlər verir. Amma məqamına gələndə görürsən, fikrindən nə olur? Yəni, biraz o Allah verdiyindən Allah yolunda verməyi biraz insan çətinlik çəkir də, biraz o imanı qəvi istəyir ki, Allah verdiyindən sən nə eləyə biləsən, verə biləsən. Elə ki, o pis işi həyata keçirir, o əməli görür, yazmaq istədikdə yenə hatifdən səda gələr. Dur, dayan, qələm saxla. Orada fikrində etməyə bilərdi. Rəbbim, xaliqim, axı bu əməli etdi. Hədislərdə var, bir hədisdə 7 saat. Bəzi hədislərdə 9 saat gəlib. 7 saata qədər bəşərə, Adəm övladına möhlət verilər. Əgər o 7 saat ərzində istiğfar edərsə, Rəbbindən o etdiyi əmələ görə üzrxahlıq eləyərsə, Allahım bilmədim, keç günahımdan deyərsə, onun o əməl heç əməl dəftərinə qeyd olunmaz. Yəni, qiyamətdə onun sorğu sualı olmaz. Amma artıq 7 saat ərzində o xəta və nöqsanından istiğfar eləməzsə qeyd olunar.
qeyd olunar, nə vaxtı istiğfar eləsə yenə silinər. Görün Allah nə qədər bizimlə sonsuz mərhəməti ilə, lütfi ilə davranır. Və odur ki, duanın birinci hissəsində Allahümmə cəalni fihi minəl mustağfirin. Ey mənim Allahım, bugün sənə istiğfar edən, səhv və xətasını başa düşüb, tövbə edib üzrxahlıq istəyən qullarından, bəndələrindən məni qərar verginəm. Bu çox mühümdür. Hazreti Musa aleyhisselamın dövründə Bəni İsraildə bir cavan var idi, günah eləyirdi. Bəzən insan günahın olduğunu bilir, amma bilə-bilə yenə günah eləyir. Bəzən hətta olur, günah etmək istəmir, amma iradə zəifliyinə görə, iradəsinin zəifliyinə görə, nəfsinə qul olduğuna görə o günahı təkrar-təkrar edir. Bəni İsraildən bir cavan vardı. Həzrəti Musanın dövründə yaşayır. O bir dəfə günahını Həzrəti Musa əleyhissalam peyğəmbər idi. Dövründə zamanında vasitəçi idi Allahla insanlar arasında. Günah edir və günahından tövbə edir. Bir müddət üstündən keçir, tövbəsini, əhdini sındırır. Yenə təkrar olaraq həmin günahı edir. Və üçüncü dəfə tövbəni sındırıb, tövbə etdikdə Allah Teala Həzrəti Musa aleyhissalama söyləyir ki, ged o cavana söylə, xəbərdarlıq elə. Əgər bu dəfə də tövbəni sındırmış olsa, əhdini pozmuş olsa, bunun ödülü, əvəzi, bədəli olaraq artıq o ölümə məhkumdur. Yəni bu əməli artıq iki dəfə tövbəsini sındırmış, biz keçmiş, onu bağışlamışıq. Amma üçüncü dəfə tövbəsini sındırarsa, əhdini pozarsa, artıq bu əməlin nəticəsi ölümlə bitəcək. Həzrəti Musa aleyhissalam bu cavana xəbərdarlıq eləyir. Bir müddətdən sonra bu cavan yenə üçüncü dəfə əhdini pozur. Allaha verdiyi sözü tuta bilmir. Və səhvinin fərqindədir və bu səhvinin nəticəsində ölmə məhkumdur, onun da fərqindədir. Amma gəlir bazara, bazardan zəncir alır. Anasına vəsiyyət eləyir. Atası dünyasını dəyişmiş, anasına vəsiyyət edir ki, anacan, mən 3 dəfə Allaha söz verib sözümü pozmuşam, tövbə edib tövbəmi sındırmışam və Həzrət Musa vasitəsilə Allah mənə xəbərdarlıq da etmişdi ki, bu dəfə tövbəmi sındırmış olsam, artıq ölümlə nəticələnəcək. Mən bilirəm, bu yaxın günlərdə öləcəm. Amma vəsiyyətim budur ki, mən öləndən sonra bu zənciri mənim boğazıma bağlasınlar. Necə o ölmüş bir heyvanı sürüyərlər, dartarlar, aparıb atarlar, məni bu tanıyanların içərisində, məni görüb, məni tanıyanların arasında həmin o ölmüş heyvan təki boğazıma bu zənciri salıb çəksinlər. Mən özümdən sonrakılara ibrət olum ki, Allaha verdiyi sözləri pozmasınlar, Allaha etdiyi əhdləri bir daha sındırmasınlar. Zaman vaxt gəlir, bu dünyasını dəyişir və vəsiyyətinə əməl etmək istədikdə Allah Həzrəti Musa aleyhissalama xəbər yollayır ki, get filan yerə bir nəfər bizim qullarımızdan, bəndələrimizdən dünyasını dəyişmiş, həmin o dini ayinlərə uyğun şəkildə onu torpağa tapşır deyə. Həzrəti Musa aleyhissalam gəlir və yaxınlaşanda görür bu həmin o cavandır. Allahla birbaşa danışan peyğəmbər idi. Kəlimullah ləqəbi idi. Allahla danışan peyğəmbər idi. Rəbbim, Xaliqim, bəs nədən bu cür? Hatifdən səda gəlir ki, mən istəmədim mənim bəndəmin abrı gedə. İstəmədim, xətakardır, tövbəni sındırıb, xəbərdarlıq eləyib. Amma ölüm anında belə Allah insanın o hörmətin,
o izzətin qoruyur, saxlayır. Deyir, istəmədim bu cavanın, o kimlərin ki yanında hörməti var idi, hörmətdən düşsün. Və baxın, oldu ki, istiğfar çox mühümmüdür. Və burada da Allahım məcəlni fihi minəl mustağfirin, ey mənim Allahım, bugün məni sənə istiğfar edən, xəta və nöqsanını, səhvini başa düşüb, sənə tövbə edən qullarından məni qərar vericinən. Baxsaq, burada Peyğəmbərimizin bir kəlamı var. Həzrət buyurur, da okumu zünub, dəva okum əl-istiğfar. Sizin ruhi xəstəliklərinizin səbəbi, sizin etdiyiniz günahlar, onun müalicəsi və sağalma vasitəsi isə sizin etdiyiniz istiğfarlardır. İnsan günah etdikcə onun ruhu bulaşır. İmam-ı Cəfər Sadıq əleyhissalam buyurur, insan dünyaya gələndə elə bil bir ağ, bir vərəqdir. Günah qara nöqtədir. Bir günah eləyirsən, qara nöqtə təsəvvür edək, ağ bir vərəqdə, bir vərəqə, qara bir nöqtə qoyulmuş olsa, balaca bir qara işarət, hər kimlə, elə sizdən, bizdən də soruşulsa ki, nə görürsən, birinci vərəqi görürük deyən olmayacaq. İlk olaraq nəyi deyəcəklər? Qara bir nöqtə görürük. Halbuki, ağ vərəq daha böyükdür, həcmcə daha yekədir. Amma gözə çarpan, görünən ilk nə olacaq? Ağın içərisində o bir nöqtə olacaq. İmam-ı Cəfər Sadıq əleyhissalam buyurur ki, insan dünyaya gələndə Allah onu məsum, günahsız olaraq gətirir. 14 yaşa qədər, 15 yaşa qədər möhlət verir. Günah deyiləsi yazılmır. Rufi Əl-Qələm hədisi var, məşhurdur. Şeyx Sədüq Əleyhirrəhmənin əsərlərində, xisalda qeyd olunub. Qələm götürülüb, yazılmaz. Yəni, insan həddi buluğa çatana qədər nə günah eləsə yazılmaz. Yuxuda olan aylana qədər yazılmaz. Yuxuda nə qədər günah eləsən, hesab kitabı yoxdur ki. İnsan da həddi buluq bir hədisdir. Sözümüz o hissəsindədir ki, Allah bizi məsum olaraq dünyaya gətirmiş. İmam buyurur, ağ vərək günah elədikcə qara nöqtələr. Nöqtə düşür, düşür, düşür. Bir də baxırsan, günah nəticəsində o ağ vərək büsbütünlükdə çevrilib olub nə? Qara vərək. Yəni, artıq insanın o günahlar ruhunu çirkaba bulaşdırmış. Allahümme cəalni fihi minəl mustaqfirin. Ey mənim Allahım, bugün məni xəta və nöqsanlarını başa düşüb tövbə edib sənə istiğfar edən, bağışlanmasını diləyən qullarından qərar vericinən. Amin, ya Rəbbəl, aləmin. Və cəalni fihi min ibadikə salihinəl qanitin. Ey mənim Allahım, bugün məni sənin itaətkeş, sənə itaət edib və salih qullarından qərar vericinən. Baxın, bu itaət mövzusu, salih qul olma mövzusu insan üçün daha önəmli, daha gərəkli məsələlərdəndir. Az öncə qeyd etdiyimiz kimi, insan bir əməli bilir, amma onu icra etməkdə səhlənkarlıq və süslük edir. İnsan özünü adət etməlidir, Allahın əmrlərinə itaət edib və onun salih qullarından olsun. Və üçüncü hissəsində və cəalni fihi min əuliyaikəl müqarrabinə birə əfətikə ya ərhəmər rahimin. Ey mehriban olanların ən mehribanlısı, səni and verirəm öz mərhəmətinə, öz rəfət və mehribanlığına məni bugün öz yaxın dostlarından, Övliyaullah, yəni Allahın dostları. O bir məqamdır ki, insan hər nəyə baxarsa orada Allahı görər. Hər bir xırda bir şeydə Allahın yaradılışına, onun necə bir varlıq olduğunun fərqinə varar. Baxsaq, bütün peyğəmbərlər, məsumlar, imamlar Allahın dostları olduğundan gecələri ibadət, günüzləri oruc və zikr halı ilə keçiriblər. Yəni, artıq
Allahla ünsiyyəti tapıblar. Baxsaq, Həzrəti Şüeyb əleyhissalam bir peyğəmbər idi ki, tarixdə yazıblar, Allah övliyaullahın xüsusiyyətlərindəndir. Ağlamaqdan, Allah şövqindən, Allaha qovuşmağa, ağlamaqdan gözü tutulmuşdu. Hətta tarixdə yazırlar, bir dəfə gözü tutulur, Allah təkrar açır. İkinci dəfə gözü tutulur, təkrar. Üçüncü dəfə ağlamaqdan gözü tutulanda nədən ağlayırsan deyə buyurur ki, Allahım, sənin şövqündən ağlayıram deyə cavab verəndə Allah buyurur ki, səaxtimukə kəlimi. Mən Kəlimullah ləqəbində olan bir peyğəmbəri sənə xadim qərar verəcəm. Həzrəti Musa əleyhissalam məqamca Həzrəti Şüeybdən çox üstün idi. Dörd səmavi kitabdan biri Həzrəti Musa əleyhissalamındır. Zəbur ki, nazil olmuş, Tövrat nazil olmuş. Həzrəti Musa əleyhissalam Kəlimullah idi. Allahla Turi Sinada danışan peyğəmbər idi. Amma Şüeyb əleyhissalam o məqamda, o yerə, mərhəliyə gəlib çatmışdı ki, Allah buyurdu, səəxtimukə kəlimi. Adını qeyd etmir. Kəlimullah olan peyğəmbərimi, mənimlə birbaşa danışan peyğəmbəri sənə xidmətçi qərar verəcəm, xadim olacaq. O hadisəni bilirsiniz, uzun bir hadisədir. Quranda da ayədə haqqında danışılır. Həzrət Şüeyb əleyhissalamın oğul övladı olmayıb. Allah bütün arzusunda olanlara övladı salihin nəsib eləsin. Həzrət Şüeyb əleyhissalam özü yaşlanmışdı, hətta xəstə yatağa düşəndə. Həzrət Şüeyb peyğəmbərin qoyununu, sürüsünü, qızları otarırdı. Ta ata xəstə oğul olmadığından qızları atıya kömək eləyərdi, yardımcı olardı. Həzrəti Musa əleyhissalam bir yerdən keçəndə görür iki qız quyunun ağzında, böyük bir quyu, quyunun ağzında daş var. İki tərəfdən bu qızlar yapışıb, amma bu daşı qaldıra bilmirlər qoyunlara su verələr. Həzrəti Musa əleyhissalam bunu görür, yaxınlaşır, kömək edir, bunlara yardım edir və sonra daşı yerinə qoyur. Getmək istədikdə qızlardan biri deyir, bu əməlin mükafatını biz verə bilmərik. Əgər razı olsun, bizimlə evə gələsən, bu əməlin mükafatını, bizə etdiyin yaxşılığın əvəzin atan sənə ödəsin. Bunun əcrini, mükafatını sənə versin. Həzrəti Musa əleyhissalam düşür qabağa, bu qızlar arxada, ünvana gəlib çatırlar. Həzrəti Musa əleyhissalam bilmir bu gəldiyi Şüeybdir. Şüeyb əleyhissalam da bilmir ki, bu Kəlimullah Musadır. Amma Allah gör, hardan hara gətirmiş. Buyurur, səaxtimukə kəlimi Musa. Söyləyib ki, mən Kəlimullah olan Musanı sənə nə edəcəm? Xadim, xidmətçi sənin qulluğunda duracaq. Həzrəti Şüeyb əleyhissalam bununla danışır, həm söhbət olur və söhbət əsnasında söyləyir, mənim oğlum yox, qızlarım üçün də çətin, mənə də ağırdır. Əgər razı olsan, istəsən, sən bu sürünü idarə eləyəsən, mən də bunun əvəzi, qarşılığı olaraq bu sürüdən, adətən sürüdə indi hamımıza məlumdur da, bəzən cütə məkiz olar, bəzən tək olar. Şərtləşirlər ki, bu il adətən cütə məkiz olan az olur, tək olan çox olur da, bunu hamımız bilirik. Həzrət Şüeyb əleyhissalam buyurur ki, əgər razı olsun, bu sürü ki, ta miqdarın tarixdə yazmayıblar, cütə məkiz bala verdikdə sənin olsun, təklər mənim olsun. Bir il razılaşırsan mı, xidmət edəsən, razılaşırlar. Həzrəti Musa, Kəlimullah, xadim olur, xidmətçi olur, bir il razılaşırlar. Həmin il tarix yazır, bütün qoyunlar qüdrət-i ilahinin hamısı cütəm ekiz bala verir. Ta şərt şərtdir, peyğəmbərdir, sözünə sadiqdir, vədinə
əməl edən bir şəxs və Həzrəti Musa aleyhisselam ta bir il cütəməkiz balalar sürü çoxalmış. Şüeyb aleyhisselam buyurur, əgər istəsən bir ildə əlavə qalasan, amma şərti dəyişir. Bu il hamısı cütəməkiz bala vermiş axı. Deyir, bu illər cütəməkiz bala olsa mənim, tək olsa sənin. Həmin ildə bütün qoyunlar tək bala verir və iki il nəticəsində Həzrəti Musa aleyhisselamın o qoyuna sahib olması sayca Həzrəti Şüeybdən daha çox olur. Və orada diqqət çəkəcək bir məsələ var. Həzrəti Musa aleyhisselamın ilk günü idi, birinci günü idi ki, qoyun sürüsünü aparır otlaq sahəsinə otarmağa. Aparır ora, sürüdən bir keçin balası, çəpiş deyərlər də, adətən qoyuna nisbət o daha çevik, daha cəld olur. Bir keçi balası sürüdən çıxır, kənarlaşır. Həzrəti Musa aleyhisselam düşür bunun ardıca. Bir tarixdə özüm oxumuşam. 2 saata qədər o keçi balasının ardına. Bir tarixdə isə zöhrə qədər, indi neçə saat davam edib, neçədə başlayıb, 2 saat olan tariximizdə var, zöhrə qədər bu keçi balasının ardıca qaçır. Sonda tutur. Tutandan sonra bir bağrına basır. Amma sən mən tutandan sonra başına nə oynaçardı, bu özümüz bildik, bir Allah bilir. Amma Həzrəti Musa aleyhisselam onu basır bir bağrına. Deyir ki, ay Allahın heyvanı. Mən səni əziyyət eləmək üçün ardıca düşməmişəm. İstəyirəm sürüdən kənar düşməyəsən, tək qalsın, çölün bu yırtıcıları, yırtıcı heyvanlar səni parçalayar, səni yeyər. İstəyirəm səni sürüyə qaytaram. İkincisi də budur ki, mənim bu birinci günümdür. Birinci gündən öz sahibimə istəmirəm xəyanət etmiş. İstəmirəm onun yanında işimdə mən məsuliyyətsiz görsənim. Bu iki səbəbə görə mən bu neçə saati sənin ardıca qaçıram. Yəni əsl həqiqətdə buradakı üçüncü hissəsində və cəalni fihi min əvliyaikil müqarrabin bir əfətike ya ərhəmər rahimin. Ey mehribanların, mehriban olanların ən mehribanlısı, öz rəfət və mehribanlığına xatir məni bugün sənin yaxın dostlarından, o övliyaullahlardan qərar vergənən. Amin ya Rəbbəl aləmin. Allahdan diləyək, Allah bizi bugün ona istiğfar edib, itaətkar və salih bəndələrindən qərar verərək, öz müqərrəb dostlarından bizi qərar versin inşallah. Allahdan diləyək etdiyimiz ibadət itaətləri bizdən qəbul eləsin. Amin. Və o gücü, o qüvvəti versin ki, hər gün öz evində Rəbbimizə əl açaraq, ona üz tutaraq namaz qılıb dua etməyi bizə nəsib etsin. Amin. Allahdan diləyək, Allah zəmanə imamımız, ağamız İmam-ı Zəman əleyhissalamın zuhurunda təcil eləsin. Amin. Allahdan diləyək, bizlərin xəta və nöqsanlarımızı, günahlarımızı bağışlayaraq ağamız İmam-ı Zəman əleyhissalamın sadiq dostlarından və sirdaşlarından qərar versin. Peyğəmbər alı Peyğəmbərə 3 ucalı sələvat zikr elə. Allahumma salli ala Muhammad wa ala ali Muhammad.
kalbimizden razı olması, düşmanlardan razı olması, darılır, sıralar.